Daha bir avtobusda xoşagəlməz hal yaşanıb. Dispetçer və sərnişinlər arasında mübahisə olub. Sosial şəbəkələrdə yayılan görüntülərdə dispetçerin içkili vəziyyətdə olduğu iddia edilir. Sözü gedən hadisə bu avtobusda bu hissədə baş verib. Deyilənlərə görə dispetçerin başlattığı mübahisəyə sərnişinlər və sürücü də qoşulub. Videonu ictimailəşdirən sərnişinlər mübahisə zamanı dispetçerin adekvat vəziyyətdə olmadığını deyirlər. Onların iddiasına görə şəxs spirtli içkinin təsiri altında olub. 77 nömrəli avtobusun sürücü və dispetçerləri isə əksinə inandırmağa çalışdılar. İçdiyimi görə sərnişin içkili olub. Bəs necə olub hadisə? Dalaşmaq istəyib ya. Mən də səhər-səhər gələndə eşitdim ki, içkili sərnişin olub. Sürücü ilə nəsə mübahisə yaratmaq istəyib, dispetçerlə sərnişini onu uzaqlaşdırmaq istəyib. Bizim dispetçer gecə 22-20, 22-18 radələrində axırıncı maşınla bir maşın qabaqçı maşınla. Buradan elə bir dispetçer evə gedib, axırıncı maşınla. Evə gedəndə yolda 2 dənə sərnişin minib avtobusa, sürücümüz də bir deyib, sürücü olur, Süleyman. Sürücünü təqdir edib, ki, niyə geyişmisən, yəni 45 dəqiqə geyişmə olub, 45 dəqiqə də geyişmə olmayıb. Sadəcə 10 dəqiqə interval yaranıb burada, o marketin yanında da zibil maşın nəsə xarab olduğuna görə. Orada da bir 10 dəqiqə ləngim olub, 2 nəfər minib sürücünü təqdir edib, dispetçer də sürücünün tərəfini saxlayıb. Yəni orada bizim dispetçer, yəni keyfli olmuyor, sərnişinlər keyfli olub, həmin videoda var, görüntülər də var. Dispetçer içkili olmuyor. Dispetçerin yox, sərnişinlərin keyfli olduğu iddia edildiyi məqamda hadisəyə şahidlik edən sürücüdən fərqli fikir eşitdik. Dispetçerin də axşam bizdə dispetçerin hamısı yaxındadır. Axırıncı abortla uzaq başı olsa da bir baka, iki baka ya pivə içə ya içmir. 45 dəqiqə geçmə deyildi. Ya, bax belə deyim də, bax buradan üzü belə, yol bütün maşınlar dayanır, düzdür mü? Zibil maşında gəlir, tam yolu bağlayır. Yəni buradan da çıxanda zibil maşına biraz gecikdik. Yəni səbəb oydu. Həmin o sərnişinlər hətta bütün sürücülər, şərəfsiz sürücülər belə sözünə qədər yəni işlətdi ifadəsini. Bu da zəhşət elədir ki, nə işiniz var bizim sürücülərlə, nə işiniz var? Amma daşıyıcı şirkətin rəsmi cavabında ittiham olunan tərəf sərnişin oldu. Hadisə tərəfimizdən araşdırılıb və məlum olub ki, həmin vaxt 77 saylı xətt üzrə avtobusların qrafikində müəyyən gecikmə müşahidə edilib. Bu zaman dayanacağa avtobus yaxınlaşarkən sərxoş halda olan sərnişinlərdən biri dispetçeri təhqir edilib və nəqliyyat vasitəsinə daxil olub. Dispetçer də onu söyən şəxsi avtobusa indirməyə çalışıb. Baş vermiş hadisə sürücünün hər hansı bir aidiyyəti yoxdur. Yerüstü Nəqliyyat Agentliyinin araşdırması isə tamamilə fərqli vəziyyət ortaya çıxarıb. Qurumdan deyildi ki, sərnişinə qarşı kobud rəftar edən dispetçer Allahverdiyev Gəray barəsində tədbir görülməsi ilə bağlı daşıyıcıya xəbərdarlıq edilib. Həmçinin gələcəkdə bu cür halların təkrarlanmaması üçün işçi heyətin təlimatlandırılması tapşırılıb. Nərmin Mayıs qızı Cavad Cəfərov, Südabə Sabir qızı, Ayırbə xəbər.